Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Bu sözü qədər uşaq bağçasının Saatlı rayon Dədə Qurqud kəndinin Dədə uşaq bağçasında cəmat, baxın uşaq bağçasının vitifiqurasına. Bu sözü qədər uşaq bağçasının ayaq yolu və körpələr bura gəlirlər. Heç bir dezinfeksiya işi yoxdur. Bu uşaq bağçasının qazanxanasıdır, baxın zəhmət döysə. Körpələrə burada qida mənbəyə bərpa edilir, tikilir. Saatlı rayon İcra Hakimiyyəti Siracəddin Cabbarovun başçılıq etdiyi baba Dədə Qurqud kəndinin, Dədə Qurqud kəndinin baba uşaq bağçasının qazanxanasıdır, baxın zəhmət döysə. Uşaq bağçasının tələbə, körpə uşaqlar bura ayaq yoluna gedirlər, bu qazanxananın içində, baxın. Baxın, baba, ərazisinə baxın, uşaq bağçasının, baba, qazanxanadır, baxın. Baxın, qazanxananın içəri nahiyyəsidir, baxın. Hansı zamanı yaşayırıq ki, Siracəddin Cabbarı, Siracəddin Cabbarı, Satıran İzrabatçı, bizim körpələrimiz baba bu gündə yaşadır, baxın. Baba, baxın. Baba, baxın, baba, qazanxanaya baxırsan burada. Baba, Siracəddin belə demirdi, burada yemək pişirir, yolun içində yemək pişirir, baba. Bu görünüşünü çəkirəm, baxın zəhmət dəsə, Azərbaycan xalqı, baxın ki, bizim Satıran Dədə Qorqud kəndinin körpələri evi baba belədir. Körpələr belə yerdə sağlamı tapa bilər, baxın zəhmət dəsə, görüntünə qıqdan. Zəhmət dəsə, bir daha baxın. Bax, Satıra rayonun Dədə Qorqud kəndinin körpə uşaqlar üçün uşaq bağçası gedirlər burada, körpələr evdə baxın. Bax, bu viddədir, bax, belə baxımsızlıqdır, bax. Xahiş edirəm, Azərbaycan xalqı, baxın, ay cənab Prezident İlham Əliyev, buna bax, görün sizin ayırdığınız vəsaiti Siracəddin Cabbarov necə yiyir, necə milləti nüflis günü yaşadır, körpələrdən qısası çıxır bu. Baxın, baxın səndənə, uşaq bağçası belə viddədir, baxın. Xahiş edirəm, uşaq bağçasının içərisində baxın. Bizim körpələr belə yerdə var, təlim tərbiyələr, baxın. Saatlı rayon Dədə Qorqud kəndinin uşaq bağçası belədir, baxın. Baxın, zəhmət gözə, xahiş edirəm, baxın. Siracəddin bunların hamısına göz yumur, baxın. Bax, Siracəddin bunların hamısına göz yumur, baxın. Baxın, uşaq bağçasının ərazisidir, baxın. Çol, köz, iğrənçi vəziyyətləri, baxın. Uşaq bağçasının içərisində, baxın. Baba, işıqlar yox, bir şey yox. Körpələr bax, burada tərbiyələr, baxın. Bax, pəncərələri çıxarıb satıblar yerindən, baxın. Bax, pəncərələri çıxarıb satıblar, baxın. Satırlar, Dədə Qorqud kəndinin uşaq bağçasıdır, baxın, zəhmət dəsə. Körpələrin çinmək üçün bura, uşaq, bura körp... Baxın, zəhmət döysə, baxın. Zəhmət döysə, baxın, baba, hamama baxın, hamamdır. Bax, uşaq bağçasının Dədə Qorqud kəndinin uşaq bağçasının həm hamamıdır, həm də ayaq yoldur. Baxın, ümumtazlarımızın vidrə, baxın. Burada körpələr necə ayaq yoluna gedə bilər? Baxın, zəhmət görsə. Sovet hakimiyyətindən qalma ayaq yoldu uşaq bağçasının, baxın. Gör, nə viddədir, baxın, hamamımıza, baxın, ümumtazlara, baxın.